Bunun zahmetini şehit olur zaten yok. Hiç olmasa bunlar aparsınlar evet. İkinci fəxri xeyabanda. Bura yerdir ki getirip koyurlar bura. Bura zibillik, kamışlıqdı başlarına yaxın. Bunu hiç olmasa prezidentdən xahiş edirik ki, aparanda vətən yolunda deyirlər. İndi vətənin zibilliyində dəfn edirlər. Bunu hiç olmasa o yuxarıda saxlayıblar, ikinci şəhidlərdə boş yerləri. O yuxarıda bəzi məmurlar, övladlar saxlayıb oranı. Oğlu için saxlayıb, amma hamının buradakilerin cavan övladı əlindən gedir. 20 yaşında, 18 yaşında, 22 yaşında. Bu haksızlığa ne kadar dözmək olar? O cira çağırır bura, bu deyir bura. Gəl sənə pul verim, ağzıma yemək atım, lir bir səsin çıxmasın, uşağı dəfn olsun burada. Oranı benim öz oğlu için saxlayıb, hər kəsisi. Bura bizi getirip çıxardılar, bizim uşaqları. Çok xahiş edirəm, artık bunu çatdırıb prezidentə ki, bizim rüzgarımız bax budur, bilmirik, ölümüzü ağlayaq, yoxsa ölülərimizin dəfn olunduğu torpağı haqqına qarşı getirir burada. Hansı medal verirsen bura? Medal verirsen bu medalı uşaqlar bizi birlikte dəfn edirlər belə. Hansı Nəcəhov Yusuf, 18 yaşında. Ha, bəli, bəli, deyək. Koymadılar eve Yo, bu milletin rəhbəri var. Deməli, bu ölkəyi yeri yeriyen var. Asif sıraha günü qəbul edir Elşad bizi. Asif'le Elşad dəqiqə başı məhəbbət zəhləri eləyirlər. Nə bilim burada müxalifət iqtidar neyiniyir? Başa düşmürəm, Qarabağ alanda müxalifət iqtidar yox idi. İlham Əliyevin arxasında 52 partiya duranda müxalifət iqtidar yox idi. Nə bilim nə yox idi, bir müxalifət iqtidar olub. Hansı müxalifətdən söhbət gedir? Azərbaycan şəhidindən söhbət gedir. Ay Allahsızlar. Bizə müxalifət... İlham Əliyevin... Hazırlar, İlham'a xayir çıxanlar, elə İlham'a müxalif sizlersiniz. Bizə lazımdır şəhidlərimiz aparılsın. Nə deyirlər? Çindi fəxri xeyabanda dəfn olsun. Deyim, nədir məsələ? Deməli, mənim qardaşım şəhid olanda... Bizim ağlımız başımızda olmayıb. Mənim qardaşım şəhid olanda biz gəldik, mənim əqdə daşım, mən yolunda belə ölümə hazır olduğum Tofiq Yaqublu mənim qardaşımın dəfnində iştirak eləyib. Onu İlham Əliyevin vəzifəyə təyin elədiyi şərəfsizlər o da bilmir. Bilmirlər ki, Tofiq Yaqublu yolunda mən ölməyə hazıram. Tofiq Yaqublu mən ölüm qardaşıyam. Tofiq Yaqubludan ötürü mən ölməyə hazıram. Amma İlham Əliyev sənin vəzifəyə təyin elədiklərin, sənin etimadcaz verdiklərin. Bak bu anaları bu kasallara salıb, sənə qarşı çıxardan onlardır. Bilin bunu. Heç birini burada kimsə bir-birinə yığmayıb. Bu anaların hamısı öz istəklərini bildirir. Asif sənə kusturacağım o sözü, iqtidar müsahalifət sözünü. Haramın olsun sənin Azərbaycan xalqının çörəyi. Asif kimdir? Asif kim? Nəsim rayonunun icra başçısı Rüşvət Xarxayr Rupsiyanir. Elşad qız. Elşad Yasamalın icra başçısıdır. Daha bəzi bir şey bunların əlindən. Gəlin, bu analar, bu qədər analar taykəş düşə düşə gərək gedək icra hakimiyyətinə. Şəhid anası qarşısında baş əyən prezidentə xidmət edən məmurun borcudur bu dəqiqə burada olsun. Özünüz niyə gəlmirsiniz? Ha? Niyə gizlənirsiniz? Tofiq Yaqublunun daşı düşsün sizlərin başına. Gələn yox. Biz de səhərə kimi bax burada gözləyəcəyik. Bizi sayan yoxdur. Gəlmirlər, gəlsinlər, biz sözümüzü deyək. Biz duracaq biz də burada, görək onlar hasan gələcəklər, biz də ölməyəcəklər. Üç aydı yatırlar. Şəhərə qədər burada qalmaq fikriniz var. Bəli. Şəhərə qədər qalmaq fikriniz var. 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 Niyə götürdünüz? Tez-tez aldınız əlinizə ki, şəhidlər xiyabanı. Bura şəhidlər xiyabanıdır. Belə bu şəhidlər xiyabanı olur. Bunlar layiqlidir bu uşaqlara. Mən torpaqları çəkimdə tez bazar örtbaslı elinə zildi bizlərin üstünü ki, abad elədik biz bura. Hiçbir şey eləməyiblər. Şəhidə qoyduqları örtbaslırırlar. Yaxdırsa gətirib doldururlar. Şəkili. Bunlar dəmirə bax hələ, bayrağa bax hələ, bayrağın dəmiri hamdudur, əyilib. İkinci fəxri xiyabanda yatanlar bizim uşaqlardan artıqdır. Onlar hamı eynidir. Hamı şəhiddir, vətən yolunda gedib. Bəs bu uşaqlar niyə gəlib burada yatır? Elə getsinlər o fəxri xiyabanda yatsınlar da. Niyə burada yatıb mənim? Yatamalın 11 dənə uşağına ayrıqlı yeri yoxdur. Burada yatmaq söhbəti yoxdur. Burada qəbirə ay qardaş, ay qardaş, gəl bura bax. Çəkdir, çəkdir, çəkdir. Bu qəbir nə haldadır? Bax hələ, baba təzə qəbir. Gör nə haldadır. Torpaqlar nə üçün? Daş partlayıb, sinə daş partlayıb çəkin ki, buranı 500-ün üstünə abad edəcəklər ki, buranı yaratmışıq. İstəmirik də biz buranı. Bu zibilliyin üstünü torpağı niyə doldurmuşsan bura?
Göy abad edirsən sən bura. Lazım deyil. Şəhidin yeri harada apar orada dəfn elə də. Onu kimin saxlamaz o boş yerləri? Sabahdan ölüb balaca. Kim biz gəlməyəndən sonra kim gəlib uşağıya verirdi? Bizim göy nə ömrümüz var ki bundan belə qalaq uşağıya verir. Onu da ömrümüz gedir uşağımızla beraber. Niye bizim memurlarımız gelip bu dakika? Bir adam yeri yelemiyor bize. Bir ölçeni geçsin, haber gelip çatmıyor ki. Bu şehitler buraya niye gelip çıkıyor? Böyle şey olur, böyle milletçilik olur. Ama aparıp öldüren de vatan yolunda, başını sağ olur. Burada neçə şehit var? Biz burada evvelden çekildik. 11 şehidin valideyni iştirak ediyor. Ha, o bizler tanımır. 3 tanesi yok. 11 tane şehidin. 11 tane şehidin valideyni burada. Buradadır. 11 tane şehit. Yasalan rayonunda ümumi 38 şehit var. Nesimi rayonunda bilmirəm neçədir. 11 tanesini ayırıp bura atıblar. Səbəb nədir? Ha, şahid Azərbaycan şahididirsə onu niyə seçməliyik? Elşad, Asif, digərləri Zeynal Nağdəliyev, övladlarınızdan öləni, müharibədə olanı varmı? Yoxdur. Yaxın qohumlarınızdan öləni, müharibədə iştirak edəni varmı? Yoxdur. Bu analar nahı sizin balalarınızı qıracaq. Bilin, sizin balalarınızı bu anaların nailəsi qıracaq. Burada başına daş vuran analar var idi bayaq. O daşlar düşsün sizlerin övladlarının başına. İki aydır sakitçə biz kapılar döyürdük. Ama sıraha günkü hərəkətdən sonra bu analar sizin öz başlılığınıza susmayacak. İçində de mən. Bilin yerinizi, həddinizi. Bəsdirin bir-bir kapı döyüb yalvarmağa ki sən Allah sən sakit dur. Her yer bir səbət vurub verib haqqa göstərirsiniz. Zembille cava şahid ailelerinin başını anladırlar. Bir defa anlattın, iki defa anlattın. Sonra neyin yazsın? Sizde ne imam, ne din, ne Allah'lık yoktu. Siz Allah'a da hıyanet edirsiniz. Prezidentiniz İlham'a da hıyanet edirsiniz. Yere de göğe de hamsına hıyanet edirsiniz. Bəsdirin, bəsdirin. Bezdikta, şahit şahitler xiyabanında olar. Zibillikte yok. Şehit, bu hasarın arkasında 45 yıl önce şehit olan şehitler var. Gelin ne güne koyduklar o şehitleri. Onun içinde Azerbaycanlı da var, özüm girip bakmışım. Rus da var, Kıkol da var, Ermeni de var ama şehittiler. Bakın, 45 yıl önce ne etmişlerse ondan kalıp ayıflarını bu hasarla örttüler o şehitlerin kabirlerini tamir etmekten ötürü. Şimdi 45 yıldan sonra da bel olacak. Esas torpaqları çekiyor ki, ay şehid analar, sual verin ki bu torpaqlar ne iş dökülür da buraya? Biz sual verin de görelim. Niye tökülüb? Biz sual veriyoruz, niye tökülüb? Ona göre tökülüb tükür. Qəbirə etmə. Bu çökəklikdir. Bu çökəklik, bu lan su torpaq. Torpaqlar da tökülsə, yalnız da geldik, biz battıq. Biz geldik o günlerin şehit anası ile geldik, zeng geldi, gelin buralar ne vəziyyətdədir? Geldik, baktı, ayağımız bizim girdi palçığın içine. Bunu tökmeyle, bu tökme torpaqla qəbir dolmaz. Baxın da uje, bak qəbirin ortası çökəlib da yok. Baxın da düz yer lazımdır. Çökəlib da uje. Qəbirə düz yer lazımdır. Biz tələb edirik ki, biz tələb, biz de onun için yaşayırıq. Yasama rayonunda, biz de onun için yaşayırıq ki, balamızı layık olduğu yere sabahdan, sabahdan yavaş yavaş özümüz çıxardaq aparaq öz yerimiz. Deyir buna, deyir bilmem neçə min, deyir 50 min, deyir 60 min pul lazımdır. Bu neyinə lazımdır 50 min, 60 min pul? Bunun yeri varsa bir tane ekskumaz yeri buradan çıxardırsan, aparırsan, ora dəfn edirsən. Burada 50-60 min nəyə lazımdır? Nəyə lazımdır? Lazımdır. Hamısı senin, hamısı tutun içindədirlər. Aparsınlar, bak dəfn eləsinlər. Neyin başqa yolu yoxdur? Bu daşları alabəzək qoyanda bilmək lazım idi ki, burada bunlar, bu daşları biz niyə alabəzək qoyuruq? Belə şəhətdə xiyaban olmur, biz yox siz, qıraqdan keçirsiniz. Bir fikirəsizsiniz mi içində? Niyə burada qəbir daşlarını yarısı ağdı, yarısı qara? Dedim ama bizi karantina alıblar, yoluxan xəstələrimiz var. Gedəndə yoxlayaydın da uşağın COVID-ini, niyə yoxlayıb aparmadın? Uşağım düz 15 gün, 14 gün karantinde oldu diye dedim ama hiç kimden ünsiyyət edə bilmirik ki, bizde COVID xəstəsi var. 15 gün ben uşağımla danışa bilmədim, əlaqə saxlaya bilmədim. Neçə gündən sonra
xəbər elədik ki, mama, bəs karantində idi, biz çölə çıxa bilmirdik. Biz gizlin ayrıca bir yerde oturub çölə yerdik, ayrı yerdə yatırdıq ki, uşaqları yoluxdurmayaq. Sənə 40-da deyirdim ki, tutub da karantin. Dedim də. 50-si də burada. Dedim, qoturtsun. Mənim oğlumdan dedim, artıq deyil ki, COVID xəstəsi. 22 yaşında iki də mərd oğlan vermişəm əlimdən gedib. COVID xəstəsindən artıq deyil ki. Başını kəsdilər. Yavaş-yavaş torpaqlar da Vay be. Neyle? Böyle diyorum. Yok, ikimize söyleyeyim. Hala senin adın neydi? Kulusi şahitte geldi. Hemen de şey dediler ki kurt kapısı. Şehitler kapısı. Yalan yox. Biz oradakı işləri dayandırırıq, sizin işlə məşğul olacağıq. Yalan yoxdur. Aidiyyatı yerlərə çatdıracağıq, bizə ərizə yazın, göndərin, neyniyin. Bu analar birbaşa ölkənin prezidentinə elə sıraha günü telegram vurublar. İçində də mən qarışıq. Biz istəyirik ki, bizim şəhidlər şəhidlər xiyabanında dəfin edilsin. Bu gün də gəlirik ki, Elşad bu anaların başının altına yastığı qoyur. Bugün səhər valideynlərdən biri bura gəlir ki, bura yük maşınlarından torpaq gətiriblər. 50 maşın torpaq dökür. Çökəklərini buranı doldururlar. 50 maşın torpaq dökür. Nə edirsə qəbirləri itirirsən iki. Gəlin köməkləşək, görək nə edirik. Bu bizə söz verdi ki, burada iş dayandırılacaq, amma iş dayandırılmayıb. Daha da zivillikdən torpaq gətiriblər. Baxın, içində çör də var, çöp də var, hər şey də var. Biz Qızıl da gətirsəniz buranı istəmirik. Bəs salam. İstəmirik. Şəhid şəhidlər sıravanında olar. Şəhid əlavət yerində olar. Şəhid əlavət olan yerdə olar. 38 şəhidin 27-sini ora dəfin edib 11-ini çara atmırlar. Ay Zakir Həsənov, oğlunu gətir burada dəfin edirlər. Burada hələ 7 dənə boş məzar var. 7-si sənin qohumlarına qismət olsun. Qoy 7 şəhidi burdan çıxart, qəsdir. Düzəlim. Elə danışırsan, elə düzəlim. 2 aydı biz sakit durmuşduq, 2 aydı. Bündən durmuşduq. Xahiş eləyirdik. Yalvarırdıq. Prezident aparatının qapısına gətirdilər, bu analar aldan qovulublar, mənsiz gedirlər atan qorum içində. Şəhidin anası kiməsə niyə yalvarmalıdır? Şəhidin anası niyə yalvarmalıdır? Gedirlər, oradan qovulublar. Təlim tədris mərkəzinə göndəriblər, oradan qovulublar. Şəhid anasını qovan iqtidardır, müxalifət deyil. Müxalifət burada heç bir iş görmür. Burada şəhid ailələrinə xəyanət edən iqtidardır. Öz iqtidarda olan daxili müxalifətdir. İlham Əliyevə xəyanət edib İlham Əliyevin kölgəsində rüşvət yığıb çörək qazananlar. Bu analara sahib çıxsınlar. Bəsdirin. Bəsdirin imansızlıqdan əl çəkin. İşıq dirəkləri, baxın, hərəsini bir küllükdən tapıb gətiriblər. Baxın. Gedin hamısını da ayrı-ayrı çəkin. Amma şəhərin meydanına dəbdəbəli işıq dirəkləri. Bir dirəyə toxunarsan gərək 5000 manat pul ödəyəsən. Burada dirəyi amma... Zibilitə tapıb gətiriblər. Hamı ziyarət etsin. Hamı orada dəfn olunan kimi bizim də balalarımızı ora aparsınlar. Belə şey olmaz.
Bizim de balalarımız kanun tökür. Ve televizyonda tamam, onun yaralı tamam, danışırdı ki, ben gözümü açanda gördüm torpaq kırmızı renkte şehitlerin kanıyla bulanıp. Şehitlerin kanı da o. Benim de balamın kanı var o torpağda. Benim de balamın şehitler kıyabanına var. Şehidin farkı yoktu. Şehit şehitti. Bizimkilerin 11 şehidi de şehitler kıyabanında yer yoktu. Böyle durum olan. Əziz analar, indi sizin fikriniz nədir? Konkret fikriniz nədir? Fikrimiz odur ki, qəbir sanmaq. Bax, bugün nə etmək istəyirsiniz burada? Qəbirlər köçsün. Qəbirlər köçsün, qəbirlər. Ki, biz başqa bir şey istəmirik ki, dövlətdən pul istəmirik, mal istəmirik, yemək istəmirik, içmək istəmirik. Biz dövlətdən istədiyimiz, İlham Əliyevdən istədiyimiz bizim şəhidlərimiz layiqi yerində olmalıdır. Qəbirlər köçsün, başqa fikrimiz, başqa bizim kimin nə işimiz? Nə çörək istəyirik, nə çay, heç nə istəmirik, qəbirlər köçsün, məsələn. Burada iş də gedə bilməz. Mən gəlmən indi gələm, mən indi ora gələ bilmərəm. Çünki mən bura taksi ilə gəlmişəm, mən qalmışam hələ burada. Kimdir bu? Valla bu. Kimdir? İcradan mı? İcradan değil. Sizden geleceğine şey, oturttuğumuz sopa duruyor. Bunlar kırmızı. Maşınlarda kıvalt varsa verin bunlar da su. Maşınlarda kıvalt varsa verin. Ay Allah kim istiyor? Deməli, dünəndən valideynləri aldadıblar ki, burada iş dayanacaq. Ya gəl, siz 12 nəfər güya ərizə yazsa, onların tələbi təmin olunacaq. Bəzilərin əl alıblar, amma yenə də 12 nəfər müraciət edib. Buna baxmayaraq bu günləri gətirib bura torpaq töküblər, iş görüblər və indi də həmin torpaqları şəhid ailələri özləri əlin belinə təmizləyib yola tökürlər. Bu qədər vaxtda bütün ətrafda polis olmağına baxmayaraq yəqin ki xəbər verilib, amma nə Nəsimi rayon icra hakimiyyətindən, nə də Yasaman rayon icra hakimiyyətindən heç kim gəlmir bura. Thank you.